2018-ci ildən etibarən 4 milyon insanı əhatə edən 5 sosial islahat paketi həyata keçirilib və bu islahatların illik əlavə maliyyə yükü 7,6 milyard manat təşkil edir. Bunu Əmək və Əhalinin Sosial Müdafiəsi naziri Anar Əliyev Dövlət Məşğulluq Agentliyi tərəfindən Bakıda ilk dəfə keçirilən Gələcəyin Peşələri sammitində çıxışı zamanı bildirib. Vurğulanıb ki, Ümumdünya İqtisadi Forumunun son hesabatına əsasən 2030-cu ilə qədər yeni qlobal makromeyillər nəticəsində 170 milyon yeni iş yeri yaradılacaq. Qlobal miqyasda baş verən proseslər göstərir ki, süni intellektin sürətlə inkişafı, rəqəmsallaşmanın genişlənməsi və avtomatlaşmanın yeni mərhələsi dünya əmək bazarının strukturunu köklü şəkildə yenidən formalaşdırıb. Nəticədə bir çox ənənəvi peşələr yeni məzmun qazanır. Əmək resurslarına yönəlik tamamilə fərqli bazar profilləri meydana çıxır. Qeyd etmək yerinə düşər ki, Dünya İqtisadi Forumunun 2025-ci ildə dərc olunan işlərin gələcəyi hesabatına əsasən 2030-cu ilə qədər bugünkü iş yerlərinin 22%-nin struktur dəyişimine məruz qalacağı gözlənilir. Ümumdünya İqtisadi Forumunun son hesabatına əsasən 2030-cu ilə qədər yeni qlobal makro meyillər nəticəsində 170 milyon yeni iş yeri yaradılacaqdır. Bu dövrdə texnoloji inkişaf, yaşıl keçid, iqtisadi və demoqrafik dəyişikliklər fonunda qlobal əmək bazarı əhəmiyyətli formasiyaya məruz qalacaqdır. Qeyd edilən meyillər həmçinin 92 milyon işlərin itməsinə gətirib çıxaracaqdır. Generativ süni intellekt texnologiyalarının təsiri altında 2030-cu ilə qədər işçi qüvvəsinin baza bilik və bacarıqlarının 40%-ə yaxın həcmində dəyişikliyə məruz qalacağı gözlənilir.